Səhər ekspresimizi izləyən tamaşaçılarımızı salamlayıram və gününüz aydın, gününüz uğurlu olsun deyirik. Səhər ekspresimiz davam edir və təbii ki, Nurani, var mı bir xəbər, oxuyacağım bir xəbər var mı? Qonaqlarımız var, istəyərdik ki, onları təqdim edək. Və təbii ki, mən istəyərdim, bax, operatorlarımızdan xahiş edirəm, bax, əlimdəki bu kitabı, möhtəşəm bir kitabımızı yaxından təqdim etsinlər, zəhmət olmasa. Və bu kitab payızın 44 anı. Payızın 44 anı dedikdə, təbii ki, 44 rəqəmi bizə yaxın keçmişimizi xatırladır. Və bu yaxın keçmiş, möhtəşəm keçmişimizi, hərb tariximizin, şanlı hərb tariximizin, Azərbaycanın hərb tarixində yazdığı bax, bu qəhrəmanlıqları xatırladır və 44 gün ərzində biz vətən müharibəsində işğalda olan torpaqlarımızı azad edən qəhrəmanlarımız haqqında təbii ki, bu kitabda yazılar qeyd olunub və mən qeyd etmək istəyirəm. Artıq studiyamıza dəvət etdiyimiz qonaqlarımızı gördünüz və məndən solda yerləşmiş qonaqlarımız Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölməsinin sədri, yazıçı, publisist Qafar müəllim Cəfərlidir və həmçinin bizim yazıçı publisistimiz Şairə xanımımız Xatirə Xatundur. Qonaqlarımızı salamlayıram. Əvvəla bu möhtəşəm kitaba görə sizə təşəkkür edirik, təbrik edirik. Mən istəyirdim ki, Qafar müəllim, söhbətimiz əsnasında qeyd edəcəyik və təbii ki, siz həmçinin də Birinci Qarabağ müharibəsinin iştirakçısınız. Bax, bu haqda bizim söhbətimiz olacaq. İrəliyən dəqiqələrdə kitabla bağlı, kitabın ərsəyə gəlməsi təbii ki, sualı vermirəm. 44 gün sözü elə bizə vətən müharibəsində, 44 gün ərzində zəfər yazan qeyrətli bizim Azərbaycanın cəsur döyüşçülərinə əsr olunub, şəhidlərimiz əsr olunub, qazilərimiz əsr olunub və cəsur döyüşçülərimiz əsr olunub. İstəyirdim kitab haqqında tamaşaçılara müfəssəl məlumatlar verək. Çox sağ olun İsmail müəllim, sizi və zəhməti keçən operatorlarımızı, bütün işçilərimizi mən salamlayıram, hər bizə uğurlar arzu edirəm. Təxminən 10 gün bundan qabaq Azərbaycan xalqı tarixində ən böyük bayramlarından biri olan Zəfər gününü qeyd etdi. Elə 2 gün bundan qabaq ordumuz yenidən böyük bir qələbə qazandı, möhtəşəm bir qələbə qazandı. Mən hər iki qələbə münasibəti ilə, Zəfər günü münasibəti ilə xalqımızı, bu işdə zəhməti keçən bizim möhtəşəm əskər və zabitlərimizi, təbii ki, Ali Başkomandanımız başda olmaqla hər birini salamlayır, hər birinə xoşbəxti, saadət, can sağlığı arzu edirəm. Təxminən 1 il 54 gün bundan əvvəl Azərbaycan xalqı bütün dünyanı silkələyən bir xəbərlə ayıldı. Ali Başkomandan televiziya ilə müraciətində elan etdi ki, xalqımız erməni faşistlərin hücumuna məruz qalıb və bununla da vətən müharibəmiz başlandı. Müharibə həqiqətən xalqımızın böyük birliyini, xalqımızın əzəmətini, qüdrətini bir daha ortaya qoydu. 44 gün ərzində xalqımız, ordumuz möhtəşəm qələbə qazandı. 44 gün ərzində 28 ilin həsrətinə son qoydu. Hansı ki, bu 28 ərzində xalqımız itirilmiş torpaqların ağır acısı ilə yaşadı və çox ağır günlər keçirdi. Əlbəttə, hər bir Azərbaycan vətəndaşının arzusu bu torpaqları geri qayıtmasını görmək idi. 44 gün ərzində ordumuz bu möhtəşəm qələbəni qazandı və torpaqlarımızı geri qaytardı. Təbii ki, müharibə qurbansız olmur. Bu müharibədə Azərbaycan xalqına xeyli qurban hesabına başa gəldi. O cümlədən həmin günləri bir daha mən burada xatırlayıram. 2020-ci ilin sentyabr günləri, sentyabrın 27-sindən başlanan bu müharibə və ondan sonrakı 44 gün ərzində Lənkəran rayonunda insanların necə bir-birinə qarşı, bu qələbə ilə bağlı bir-birinə qarşı necə səmimi, ülvi hisslərini ifadə edirdilər. Böyük arzularla yaşayırdıq biz həmin günlərdə. Həmçinin təbii ki, kədərimiz, qüssəmiz də vardı. Bu, bizim şəhidlərimizlə bağlı idi. Həmin günlərdə Azərbaycan Yazıçılar Birliyi Lənkəran bölməsi olaraq bir hüzur məclislərində iştirak edir və şəhid valideynlərinə öz etirafımızı, başsağlığımızı verirdik. Müharibə başa çatandan sonra qarşımızda bir yazıçı olaraq və Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölməsi olaraq bir vəzifə olduğunu mən
hiss etdim. Bu vəzifə təbii ki, şəhid olmuş Lənkiranlı gənclər haqqında onların xatirəsini əbədiləşdirmək istəyiydi. Həmin günlərdə mənim bir neçə yazarla bu barədə söhbətim oldu. Təbii ki, uğur söhbət alındı, alınmadı bu söhbətlər ki, biz bu işə girişək. Və nəhayət, yazıcı publisist Şairə xanım Xatirə Xatunla təsadüfi bir telefon zəngindən sonra biz bu işə başlamağı qərar verdik. Bir neçə ay ərzində biz bu işləri gördük. Amma şəhid valideynlərinlə görüşlərimiz təbii ki, bir ay, ay yarım ərzində baş tutdu. Hər bir şəhid ailəsində bəzi istisnalar olmaqla hər bir şəhid ailəsində olub, onların yaşadığı həyatı, şəhidlə bağlı bütün bildiklərini qələmə almağa çalışdıq. Nəhayət, keçən ilin, bu ilin iyun ayında bu kitabımız hazır oldu. Kitabda Lənkəranda şəhid olan 63 şəhidin həyatı qələmə alınıb. Lənkəranda 66 şəhid bu müharibədə deməli, şəhidimiz olmuşdur. Həmin şəhidlərdən 3-ü Respublikanın digər rayonlarında və Bakı şəhərində deməli, həm şəhidlər dəfin olunub. Təbii ki, həmin rayonlarda o şəhidlər barədə yazı yazılacağını, kitab yazılacağını biz nəzərə alaraq qərar aldıq ki, yalnız Lənkəran torpağında tapşırılan, torpağa tapşırılan 63 şəhidin həyatını qələmə alaq. Bu kitab mənim fikrimcə hələlik mənə bu cür rast gəlməyib. Yəni, nə mənədə? Bu kitab, bu formatda kitab Respublikanın heç bir rayonunda nəşr olunmayıb. Bu kitabın özəlliyi nədən ibarətdir? Kitabda şəhidin boş tərcümə halı deyil, onun uşaqlıqdan ta şəhadətinə qədər olan həyatının ən maraqlı, ən yadda qalan, ən unudulmaz anları qələmə alınıb. Ondan əlavə kitabda deməli şəhidin ailə üzvləri, dostları, tanışları, döyüş yoldaşları, xatirələri deməli öz əksini tapıb. Bir neçə halda biz şəxsən elə mən özüm Respublikanın müxtəlif rayonlarında yaşayan, Zaqatalada, Gəncədə, Qubada, Masallıda, digər rayonlarda yaşayan o döyüş yoldaşları ilə, deməli şəhidin döyüş yoldaşları ilə əlaqəyə girdim, onların xatirələrini mən götürdüm. Təbii ki, o insanlar birbaşa şəhidin döyüşü barədə, fədakarlığı barədə, qəhrəmanlığı barədə daha dəqiq, daha düzgün məlumat verirdilər. Kitabın yazılışındakı, ümumiyyətlə şəhid ailələrində olan görüşlərdə və kitabın yazılışında keçirdiyimiz mənəvi əzablar, əzablardan danışmaya dəyməz, hər bir şəhid ailəsində eşitdiyimiz, gördüyümüz anlar bizi təbii ki, bir insan olaraq çox mütəəssir edirdi və onların hər birinin insan olaraq halını biz dərk edir, başa düşürdük. Kitabda məqsəd, bir daha qeyd edim ki, kitabda məqsəd şəhidlərimizin 44 gün müharibə ərzində göstərdiyi qəhrəmanlığını, şücaətini qələmə almaq, tarixə bir yaddaş olaraq bu kitabı deməli saxlamaq niyyətimiz olub. Qeyd elədiniz və təbii ki, o 3 şəhidin məsələdir, maraqlı bir faktdır. 63 şəhidin burada ömür yolundan, tərcümə halından materiallar toplamışsınız və həmçinin də onların döyüşçü xatirələrini. Bu 3 şəhidimiz paytaxt və digər rayonlarda olan hansı şəhidlərimizdir bunlar? Deməli, rayonun Gəgiran kəndindən bir şəhiddir. Masallı rayonda dəfin olunub. Sonra şəhərdən bir şəhidimiz bizim Bakının, gərək ki, Zaburatka... Necə? Biri Fəxri Xiyabandadır, biri də ki, Bakının kətlərin birindədir. Mənim aldığım məlumata görə, bunların hər biri haqqında həmin ərazilərdə yaşayan həm masallı şəhidin digərləri haqqında bəli, yazıçılar artıq kitab yazıblar, kitabda onların xatirəsi əbədləşdirilir. Aydındır. Təkcə yazarlarımızın deyil, musiqi sahəsində bax bəstəkarlarımızın, şairlərimizin, digər bax üzərimizə onların haqqı ödənməz. Şəhidlərimiz üçün bugün, qazilərimiz üçün hər hansı bir bugün biz xidmətimizdə, öz işimizdə dayansaq belə onların haqqı ödənməz. Və həmçinin də qeyd elədiyim kimi, bax siz bir yazar olaraq, təbii ki, mən digər bölgələrdə eşitməmişdim və Lənkəranda artıq ilkdir ki, biz bir il ərzində artıq bu 63 şəhidimizin ömür yolu ilə bağlı, onların yenidirəm, bu ailəsinə təsəllidir. Şəhidlərimizi unutmamaq,
Biz birinci Qarabağ müharibəsindən sonra ikinci Qarabağ müharibəsində elde etdiyimiz zəfərin ən başlıca amili o şəhidlərimizə verdiyimiz qiymət idi. Onların döyüş yolu haqqında bax gənclərimiz, yetişən gəncliyimizin 92-ci ildə dünyaya gələn Azərbaycan oğlunun 28 yaşında 2020-ci ildə bax gedib o torpaqları azad etməsi idi. Bir daha sizə təşəkkürümü bildirəm və təbii ki kitablarla bağlı suallarım olacaq və mən istəyirdim Xatirə xanım öz fikirlərini bildirsin. Sağ olsun. Bax sizin bir zənginizə fikirlərinizi bölüşmüşsünüz ki, bax belə bir kitab əsərə getmək istəyirəm. Xatirə xanım, dəstəyinizi əsirgəməyin. Var mısınız bu söhbətdə və dərhal onun müsbət cavabı olub. Buyurun. Çox sağ olun diqqət üçün. Əslində sizin bizə ayırdığınız bu zaman və diqqət bizə deyil, şəhidlərimizin xatirəsinədir. Bəli, Qafar müəllimlə bu işbirliyimiz çox qəribə bir təsadüfün nəticəsində oldu. Yəni telefonu çıxarıb Qafar müəllimə zəng vurmaq istəyirdim ki, belə bir şey fikirləşirəm. Eyni anda Qafar müəllimdən zəng gəldi. Ki, hardasa, mən o vaxt Bakıdaydım. Dedim, Bakıdayım, sizinlə bir söhbət danışmaq istəyirdim. Dedim, mənim də sənə sözüm var, dur gəl Lənkərana. Yəni bir-birimizin nə deyəcəyindən xəbərimiz olmadan əslində Qafar müəllim bu projeni biraz daha geniş düşünmüşdü. Birinci Qarabağ savaşında şəhid olan Lənkəranlıların da xatirəsinə bədləşdirmək üçün bir kitab düşünürdü. Biz bunu bu yaxınlar təqdimatda bunu biz vurğuladıq. İnşallah ki o kitabın da inşallah yazmağını başlayacağıq. Mən isə təklif elədim ki hazır bu şəhidlərimiz haqqında, zəfəri bizə verən şəhidlərimiz haqqında bir yazı hazırlayaq. Heç bir kitab asan başa gəlmir, bu da bizə asan başa gəlmədi. Yəni bu bildiyim qədəri ilə bizim ümumiyyətlə şəhidlər haqqında başlanan, bu formatda başlanan ilk kitabdır. Bəlkə bundan sonra olacaq, amma buna qədər belə bir şey olmamışdı. Şəhid evlərində olduq payızın və koronavirusun ən çətin günlərində, Lənkəranın yağışlı günlərində, ucqar kəndlərdə, hansı ki ora bildiyimiz hər yüngül avtomobil də gedib çıxa bilmir. Bu kitabın bu şəkildə, bu cür təsirli alınmasının başqa yolu yox idi. Yəni telefonla zəng edib şəhid ailəsinə danışmaq və yaxud başqa bir yerdə görüşmək düşünmürəm ki, o effekti verəcəkdi. O acını yaşamaq lazım idi. O şəhid anası ilə bir yerdə oturub onun ağrısını, acısını içinə çəkmək lazımdır. Mənə görə yazı belə alınır ki, belə də alınıb. Kitab hələ təzətdə yayımlanır, amma bildiyim qədərilə gələn reaksiyalar bu şəkildədir. Biz düşündük ki, hər bir kəs ümumiyyətlə öz sahəsinin əskəridir. Bu mənim həmişə bir lozungum olub, bir şuarım olub. Biz də bir yazar olaraq fikirləşdik ki, nə edə bilərik? Şəhidlərimizin xatirəsini əbədləşdirmək üçün Allah Tanrının bizə bəxş etdiyi qələmdən, yazmaq bacarığımızdan istifadə edib belə bir, mən düşünürəm ki, qoy biraz təvazökardan uzaq çıxsa da deyim, bu kitab tarixdir. Bu kitab gələcək nəsillər üçün, yəni biz bəşərik, bir gün gedəcəyik, amma kitab qalacaq. O şəhidləri, bizi görməyən gənclər, gənclik, cavanlıq bu kitabdan oxuyub onları tanıyacaqlar. Biləcəklər ki, belə bir cavanlar olub, bu cür öncə vətən deyib, düşmənin önünə sinə gələn ehtiram müəllim olub, Emil müəllim olub, balaca eşqin olub. Düzdür. Adlarını saysam Vüsal çox Quliyev, vaxt gedər burdan. Çox Vüsal Quliyev olub, kapitan Vüsal Quliyev olub. Mehman Şirvanov olub bizim bax. Hans hər birinin həyatı bir dastandır. Və bu kitab düşünürəm ki, yenə də rejissorlar üçün, nə bilim film çəkmək istəyənlər üçün çox böyük bir material. Əyanı vəsaitdir, böyük bir materialdır. Yenə də deyirəm, biz bununla onlara verə biləcəyimi, necə deyim, borcumuzu yerinə yetmiş hesab etmirik. Yenə də deyirik ki, onlar bizi haqqını helal eləsin. Şəhid anaları mənə zəng vurur, yazır, təşəkkür edir. Deyirəm, yox, əsla, siz bizə təşəkkür eləməyin. Biz sizə təşəkkür edirik. Vətən üçün belə oğul böyütdüyünüzə görə. Buradan da bir daha üzümü tutub deyirəm, çox sağ olun. Siz bizi haqqınıza helal eləyin. Biz həmişə bir vətəndaş olaraq, ziyalı olaraq, yazar olaraq vətənimizin, xalqımızın xidmətində durmağa hazırıq. Mən o gün təqdimatda dedim, amma bu şəkildə yox. Belə kitablarımız qoy, axırıncı olsun, axırıncı olmasın. Bəli, bax sözünüzə qüvvət təqdimatdan qeyd elədiniz. Mən efir rejissorumuzdan xahiş edirəm və təbii ki, təqdimatda Cənub Arabiya televiziyasında iştirak elədi. O möhtəşəm təqdimatda rayon rəhbərliyinin birbaşa müşahidəti ilə, necə deyirlər, onun iştirakı ilə baş tutdu. Efir rejissorumuzdan xahiş edirəm. Payızın 44 anı, bax bu möhtəşəm kitabın təqdimatı ilə bağlı görüntülərdən efirə versin, xahiş edirəm. Və mən kitabı varaqladıqca digər bizim Azərbaycan Yazıçılar Birliyinin üzvü Qafar müəllim, bizim şair publisist Ağamir Cavadın da yazılarını görürəm, salamlayıram və bu kitabda yazılar qeyd olunub şəhidlərimiz haqqında və buyurun, buyurun. Mən izah verim. Mikrofon zəhmət olmasa. Biz bu kitabı hazırlayanda
Məlum oldu ki, bir neçə şəhid var arada. Bizim jurnalistlerimiz, yəni peşəkar jurnalistlerimiz yazı yazıblar. Deməli, həmin vaxtı Ağamir Cavadın yazdığı, sonra Esmirə peşəkar jurnalistlerimiz Esmirə İsmailovanın, Pərvanə Əliyevənin və Əli Safa Həsanovun şəhidlər haqqında yazıların da kitaba daxil etdi. Yəni təkrar olaraq onları yazmayaq deyə və onların yazdıqları həqiqətən maraqlı, məzmunlu yazılar olduğu üçün biz onları olduğu kimi kitaba daxil etdik. Çok sağ olun. Rast geldi mənə. Bəli, həmkarlarımızın da yazılarını gördük. Mən qeyd etmək istedim ki, biz özümüz də şəhidlərlə bağlı yazmışıq. Bax, mən elə polkovnikim, bizim Murov qartalımız var. Meyman haqqında mən ilk deyərdim ki, televiziyalardan elə iş yazı yazan və Azərbaycan Dövlət Teleqraf Agentliyində bax yazı vermişəm bax onunla bağlı. Bu kitab doğrudan da bizim üçün, bax bu gün gənclərimiz üçün, bax məktəblilərimiz üçün böyük dərsliyimi deyərdim. Mən deyərdim böyük bir dənə mayaqdır ki, bu həqiqətən də Lənkəranda 63 qapıda olmuşsunuz. 63 qapını bu günləri yenidirəm. İgid qəhrəman oğlun döyüş xatirələrindən yazmaq, onun ömür yoluna nəzər salmaq, ailəsinin o kövrək xatirələrini dilə gətirmək, bax sizin üçün bilirəm, çətin olur. Kitabı yazmağa başlayanda bizim hörmətli millət vəkilimiz, Aqsaqqalımız Sabir Rüstəmxanlı ilə görüşdüm. Mənə dedi ki, çox çətin olacaq. Mən sənə öncədən bunu deyim. Dedim ki, mən o çətinliyi gözə alıram. Yəni, asan olsaydı bu işə girişməzdim. Çətin olduğu üçün girişirəm. Məsələ nədir? Bu kitabın adı bir qədər mübahisə doğurdu. Nədən an deyirsiniz? Çünki bu buna an demək biraz doğru deyil. Bütün hadisələr payızın fonunda getdi. Və mənim özümü yazılarım da hamısı payız fonundadır. Bu oxumuşam orada. Oxumuşam. Siz də sosial şəbəkədə hər zaman onları bir-bir paylaşırdınız. Payızla əlaqələndirirdim. Yəni payızın 44 anında baş verən hadisələrin, bu gənclərin payızın 44 anında yəni bir an kimi ötüb keçən bu günlərdə düz bizdir. Bəzən deyirlər ki, hər günü bir il kimi keçdi. Amma əslində biz bunu bir an kimi yaşadıq. Bu 44 an tarixi anlardır. Ona görə bu adı da uğurlu hesab eləyirəm. Elə bilirəm ki, adın özü də poetikdir içindəkilər qədər. Yəqin ki, oxuyandan sonra siz də fikirlərinizi bizlə bölüşərsiniz. Bəli, bəli. Təbii ki, yenə qeyd etmək istəyirəm. Kitabın təqdimatında iştirak etmişik və bu gün də səhər proqramımızda daha geniş təqdim etməyə özümüzə borc bilirik. Çünki zəhmətiniz çoxdur və zəhmətiniz danılmazdır, Qafar müəllim. Bu fikirləriniz var. Məlim, mənim bir məqamı qeyd eləmək istəyirəm. Biz, elə bizim nəsil demək olar ki, orta nəsil, o vaxtları köhnə Sovet dövlətində, yəni Böyük Vətən Müharibəsi adlanan həmin müharibənin kitablarda, filmlərdə izləyicilərimiz, oxucularımız olmuşuq. Həmin dəhşətləri biz yalnız filmdə və kitab deməli səhifələrində biz oxuyub həyəcanlanmışıq. Amma bu müharibə onu göstərdi ki, Azərbaycan xalqının həqiqətən əzəməti, böyüklüyü bir daha göz önündə oldu. Yəni bu kitabda bizim şəhidlərin göstərdiyi qəhrəmanlıqlar, fədakarlıqlar inanın ki, Böyük Vətən müharibəsində olanlardan da bəlkə qat-qat üstündür. Burada elə səhnələr var ki, biz elə bir səhnələrin şahidi olmuşuq, elə xatirələrin şahidi olmuşuq ki, insan təsəvvür eləyə bilmir ki, bu cür ağrı acıya necə dözmək olar. Yəni o şəraitdə müharibənin o dəhşətləri. Özü də onu da qeyd edeyim ki, mən Birinci Qarabağ müharibəsində iştirakçı olaraq səhnələrin şahidi olmuşam. Amma bu müharibə bəlkə də tarixdə misli görünməmiş, çox ağır, çox dəhşətli bir müharibə oldu. Çünki əsrin müharibəsi oldu, dövrün müharibəsi oldu. Bu dövrdə təbii ki, elmin, texnikanın ortaya qoyduğu silahların gücü əvvəlkilərlə müqayisə edilməz dərəcədə fərqlidir. Yəni, bunun özü də müharibəyə böyük bir ağırlıq gətirdi, böyük bir dəhşət, böyük bir faciə gətirdi. Ona görə bizim bayaq qeyd olunduğu kimi, o kitabda hər bir şəhidin həyatında göstərdiyimiz o anlar bir filmin mövzusudur. Çox ağırlıcı, çox dəhşətli, çox təsəvvür olunmaz dərəcədə bizim şəhidlərimiz qəhrəmanlıqlar göstəriblər. Bəli, əzizim. Və zəfərimizin bir illiyində, bax qazandığımız bu zəfərin bir illiyində yenidirəm, döyüşçülərimizin, xüsusilə də bax sülh təyinatlı mənsubların və digər qəhrəmanların dilindən sənədli filmlər hazırlanıb, təqdimatı oldu. Şuşa Sən Azadsan və digər kimi filmlər ki var. Amma bu filmlərin, mən deyərdim ki, tam müharibənin, Azərbaycan igidinin
göstərdiyi o şücayət və qəhrəmanlıqdan bəhs olunacaq elə filmimizin təqdimatı olmayıb. Təbii ki, olacaq o da. Mən bir qeyd edeyim, bir məqamı qeyd etmək istəyirəm. Deməli, yəqin ki, hamımız, yəni bizim nəsil onu gözəl bilir ki, Böyük Vətən müharibəsi dövründə səndiyən elə güclü bədii əsər ortada olmadı. İllər keçəndən sonra bunlar qələmə alındı. Bu müharibə dövründə də, düzdür, bu ateşkəs dövründə demək olar ki, bütün yazarlar o torpaq həsrəti ilə, torpaqla bağlı, vətənlə bağlı, yəni bununla bağlı əsərlərimiz var. Amma müharibə ilə bağlı, sırf bu 44 günlük vətən müharibəsi ilə bağlı, mən inanıram ki, indən belə hələ çox qiymətli əsərlər, filmlər meydana gələcək, ortada olacaq. İnşallah. Və bizim bu döydüyümüz o 63 qəhrəman qapısının, yenə edirəm, bizim sadəcə onlara baş çəkməkdə məqsədimiz haqqınızı bizə halal edin. Şuarıdır. Yəni bu kitablar yenə edirəm. Bir daha sizə təşəkkür edirəm. Və çıxışınızda Qafar müəllim, 1-ci Qarabağ müharibəsi iştirici. Təbii ki, mən bu haqda tamaşaçılara, bilməyən tamaşaçılarımıza istəyirdim ki, bu məlumatı verim ki, Qafar müəllim həmçinin 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Və sevindirici haldır ki, bax, bizim bu qalibiyyətimizdən sonra bax, bu yaxınlarda Vaqif Poeziya günləri keçirildi. Cənab Prezident yazarlarımızı bax, xüsusilə həmin o Vaqif Poeziya günlərində nə xoş halınıza ki, bax, o torpaqlara getdiniz. O torpaqlarda iştirak edədiniz. Bax, həmin istədim görüşlə bağlı öz təəssüratlarınızı bizimlə bölüşəsiniz. Düz qeyd elədiniz. Mən 1-ci Qarabağ müharibəsinin veteranıyam. Deməli, Azərbaycan ordusunun azad etdiyi Hadrutdan başqa demək olar ki, o rayonların hamısında, rayonların müdafiəsində iştirak etmişəm. Çox çətin, ağırlı günlər olub. Mən arada dostlarla, yoldaşlarla evdə danışanda deyəndə ki, vaxt olub ki, 10 gün ərzində biz paltar ayınımızdan çıxarda bilməmişik. Yəni, belə bir vəziyyətdə yaşamışıq. O günlər təbii ki, o günlərin, o müharibənin özü indikindən qat-qat fərqlidir. Amma bu müharibə, qeyd etdiyim kimi, son dərəcə dəhşətli bir müharibə oldu. Həmin gün, həmin torpaqları görmək təbii ki, hər birimizin, hər bir Azərbaycan vətəndaşının istəyidir ki, o azad arzusundadır ki, azad olmuş torpaqlarda olaq, o torpaqları seyr eləyə, onların torpağın havasını udaq. Mənə qismət oldu bu ilin avqust ayında Vaqif Poeziya günləri keçirildi Şuşada, Şuşa şəhərində. Deməli, 27 il, 7 ay, 7 gündən sonra mən təkrar Şuşada oldum. Bu rəqəmlərin özündə də mən elə bildim ki, bir mistika, belə bir seyir var ki, 27 il, 7 ay, 7 gündən sonra ayağım Şuşa torpağına dəydi. Həmin o müdafiəsində olduğumuz, döyüşdüyümüz yerlərdə olduğum, təbii ki, bəzilərini çıxmaq şərti ilə bir iki kənd hələ də, deməli, həm rusların, sülməramların belə deyək, deməli, nəzarət etdiyi ərazidir və ermənilərin bu dəqiqə hələlik deməli, nəzarətində olan kətlərdə oraya gedə bilmədim. Amma digər yerlərdə olduq, Gövhər ağa məscidini ziyarət elədi, Natəvan bulağında olduq, Şuşa şəhərini o gəzdiyim, gördüyüm, İsa bulağında olduq, Şuşa şəhərində gəzdiyim, o vaxtları gəzdiyim, həmin o yerləri bir daha ziyarət etdim. Təəssüf ki, Şuşada salamat bir bina yoxdur. Yəni, demirəm, binalar dağılmıyıb, amma bütün binalar deşik-deşikdir, güllədən, güllə-baran olunur. Bütün binalar, bir-iki xırda binalar, deməli, çıxmaq şərti ilə, yerləri çıxmaq şərti ilə, hansı ki, orada, deməli, erməni məmurları orada, deməli, yaylaq kimi istifadə edirlər də gəlib o istirahat etdiyi yerlərdir. Onlar belə biraz normal vəziyyətdədir, qalanları hamısı bu vəziyyətdədir, dağılmış vəziyyətdədir. Azərbaycan ordusu Şuşanı bildiyimiz qədər ağır silahlardan istifadə etmədən, yüngül silahlardan, yəni tapança avtomatla azad edib. Həqiqətən o yerləri görəndən sonra insan sadəcə heyrətdən üzülür ki, yəni o yerlərə Şuşa mənim ikinci dəfə olduğum yerdə, həmişə mən o sözü deyirəm ki, Şuşanı deməli, yuxarıda dayanıb təkrülü of tüfəngi ilə müdafiə eləmək olardı. Yəni, Şuşa elə bir qaladır, elə bir istehkam qalasıdır. Coğrafi, bəli, mövqeyinə görə. Məsələn, o dağları Şuşanın Şuşaya giriş bir-iki yerdəndir də. Hansı ki, Laçın yolu idi, sonra Ağdam yolu idi. Amma əsgərlərimiz, zabitlərimiz ermənilərin yatıb yoxusuna girmədiyi yerlərdən, dağlarla, sıldırım qayalarla Şuşanı azad ediblər. Və indi bu dəqiqə Şuşada möhtəşəm quruculuq işləri gedir. Mən
Şuşaya gedərkən ve oradan qayıdarkən həmçinin onu da qeyd etmək özümə borc bilirəm ki yol işçilərimizin gördüyü işler de möhtəşəmdir. Dağların arasından çəkilmiş o zəfər yolu, hansı ki indi zəfər yolu adlanır. O yola sadəcə tamaşa eləyəndə insanın ürəyi qürurlanır ki bu cür çətin şəraitdə bunlar bu yolu necə çəkiblər. Yəni həqiqətən orada əskərlərimizin hünərindən yaraşıb bu dəqiqə orada quruculuq işləri görən insanlarımızın da hünərini qeyd etməmə mümkündür. İnşallah mən elə bilirəm ki hər birimizə Şuşa səfəri qismət olacaq, Şuşada olacaq. Şuşanın o təmiz havasını, o cıdır düzündə gəzintilərimiz indi də gözümün qabağındadır. Yəni həqiqətən möhtəşəm yerlərdir. Allah qismət eləsin ki Şuşa tam o ümumiyyətlə planımız da belədir ki Şuşa dünyada tanınan bir şəhər olacaq. Şuşa öz möhtəşəmliyini bütün dünyaya göstərəcək. Bax o günlərdə Şuşanı bir daha görmək yenə mənim ən böyük arzularımdan biridir. Çox sağ olun. Doğrudan da o sevinci yaşamışsınız və mən qeyd etmək istəyirəm ki orada iki foto paylaşmışdı və təbii ki ümumi liderimiz Heydər Əliyevin Vaqifin heykəlini ziyarət etməsi və həmçinin də prezidentimiz İlham Əliyevin bax o tarixi 1982 və 2020-ci il rəqəmləri göstərilmişdi və təbii ki bu da əsasız deyil. 1967-ci ildə Ulu Öndər Şuşaya səfər edərkən Vaqifin məzarını tapa bilməmişdi və göstəriş vermişdi ki Vaqifin məzarı tapılsın və onun məzarı üzərində məqbərə qurulsun və 1982-ci ildə bu möhtəşəm məqbərənin açılışında iştirak edir. Qafan hanım nə xoş sizin halınıza. Həqiqətən də Şuşa kimi müqəddəs Qarabağın döyünən ürəyi Azərbaycanın mədəniyyət beşiyinin bax siz gedib gördünüz və bu möhtəşəm tədbirdə iştirak elədiniz. Təəssüratlarınızı bölüşdünüz. Doğrudan da Şuşa qalası igidlərimizin dişi dırnağı min bir zəhmət ilə alınıb. Və bu gün dünyanın ən möhtəşəm Amerikanın ən möhtəşəm hərbi xüsusi kəşfiyyatları belə araşdırırlar ki, bu relyefdə, bu yüksəklikdə Azərbaycan ordusu ağır silahlardan istifadə etmədən bax bu şəhəri azad edib. Xatirə xanım, buyurun zəhmət olmasa siz də fikirlərinizi bölüşün və təbii ki kitabla bağlı danışdıq. Yaradıcılıqda nə baş verir? Yaradıcılıq demək olar ki bir ilə yaxındır bir misrada şeir yazmamışam. Keçən il Gəncədə bir gündən sonra 15 yaşı olacaq Nigarın faciəsinə həsr etdiyim şeiri çıxsaq. Nəsir məni, publisistika məni o qədər özünə çəkib ki, şeirə vaxt ayıra bilməmişəm. Düşünürəm ki, bunu davam edəcəyi yaxın günlərdə. Siz Şuşa dediniz, bizim Lənkərandan da Şuşa döyüşçülərimiz var, Şuşanın azad olunmasında iştirak edən bizim gənclərimiz, cavanlarımız var. Buradan onları da salamlayırıq. Onlar da bizə haqlarını halal eləsinlər. Nə xoş ki, Şuşanın alınmasında bizim bölgənin də payı var. Qazilərimiz üçün düşünürük bir belə bir kitab ərsəyə gətirək. Biraz həssas təbəqə olduqları üçün istəmirik kimsə yaddan çıxsın. Çünki bizdə qazi anlayışı bir mənalı deyil. Əslində qazi ümumiyyətlə müharibədə döyüşənə deyirlər. Amma bizdə bu deyirlər ki qazi məsələn elə döyüşçü var ki təsadüfən yara almayıb amma çox böyük xidmətləri olub. Biz indi bir ortaq məxrəcə gəlib bir şey düşünürük ki qazilərimiz üçün də yazaq. İnşallah zəfərimizin ikinci ilinə onu da çatdıracağıq. Yazırıq, yaradırıq. Allah nə vaxt əmr eləyirsə onda yazırıq. Uğurlarınız hər zaman bol olsun. Təşəkkür edirəm. Doğrudan da düzgün qeyd elədiniz. Biz qazi sözündə bu anlayışı səhv salmamalıyıq. Vətən müharibəsi iştirakçısı. Əgər bu vətən müharibəsində iştirak edibsə bizim qəhrəman oğlumuz, fərqi yoxdur. Biz medal üçün gedib döyüşməmişik. Biz yenə deyirəm, hər bir iştirakçı şəhid ola bilərdi, yaralana da bilərdi. Yaralananlar qazi demək yox. Ümumiyyətlə deyilir ki, qazi təsadüfən sağ qalmış şəhiddir. Bəli, tamamilə doğrudur. Qafan müəllim, sizinlə söhbətimizi davam etdirək. Azərbaycan Yaşlılar Birliyinin Lənkəran bölməsinin fəaliyyəti ilə bağlı elə yeri gəlmişən qeyd etmək istəyirəm ki, o vaxtdan artıq biz birinci dəfədə belə işdə görüşürük. Ötən ilin 2020-ci ilin avqust ayından bu Yaşlılar Birliyinə sədr təyin olunmuşuz. Təbrik edirik, işləriniz uğurlu olsun hər zaman. Azərbaycan Yaşlılar Birliyinin Lənkəran bölməsinin fəaliyyəti ilə bağlı bax istəyirdim açıqlama verəsiniz. Bu gün yeni qoşulan sıralarınıza qoşulan gənc yazarlarımızla bağlı, şairlərimizlə bağlı, dərc olunan bax yeni nəşrlərimiz, kitablarımızla bağlı. Buyurun. Mən əvvəl o yaradıcılıq söhbətinə bir deməli fikrimi bildirmək istəyirəm. Həqiqətən Xatirə xanımın düz qeyd elədi ki, şəhidlərlə o söhbətdən sonra insan uzun müddət özünə gələ bilmir. Fikrini toplaya bilmirsən, cəmləşdirə bilmirsən ki, nə
neynesən, nə yazasan, necə yazasan. Amma buna baxmayaraq, mən o şəhidlərlə olan görüşlərdən olan təəssüratlarımı nəhayət ki, bir yerə toplaya bildim və Tanrının Göz Yaşları adlı bir romanı yazıb bitirdim. İnşallah bu illəri onu çap etməyi nəzərdə tutmuşam. Bax, o romanda bir şəhid ailəsinin timsalında Azərbaycan xalqının arxa cəbhədə göstərdi. Təbii ki, müharibə səhnələrində olmaqla əsasən arxa cəbhədə insanların hissləri, həyəcanları, insanların keçirdiyi ağrı, acılar, şəhid ailəsində olan hadisələr. Bu fonda o kitabı, daha doğrusu o romanı başa çatdırmışam. Təbii ki, digər yazılarımız da olacaq və ən əsası indi bizim məqsədimiz elə o qazilərlə və Birinci Qarabağ müharibəsindən bağlı o kitabı bir yerə cəmləmək, qazilərlə bağlı kitabı hazırlamaqdır. Qaldı Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölməsinin fəaliyyəti ilə bağlı. Düz qeyd elədiniz, 2020-ci ilin avqust ayından mən Yazıçılar Birliyinin Lənkəran bölməsini sədriyəm. Bölmənin vəziyyəti ilə bağlı mən başqa bir şey demək istəmirəm. Təbii ki, hər kəs bacardığı qədər işləyə bilir. Heç kimi heç nə də qınamaq lazım deyil və qınamıram da. Amma bölmənin vəziyyəti təbii ki, gələnlərin, gedənlərin sözlərini, həmçinin mən özüm də ora gəlib getmişəm. Yəni, o lazımı səviyyədə olmayıb. Ən əsası orada iş şəraiti olmayıb. Təsəvvür edin ki, mən ora gələndə bölmənin işçiləri başqa bir otaqda otururdular. Yəni, öz otaqları elə bərbad vəziyyətdə edilər ki, orada oturmaq mümkün deyildi. Və ən əsas mən qarşımda duran vəzifə kimi bölmədə birinci növbədə iş şəraitini yaratmaq, yəni işçilərin öz normal bir şəraitdə fəaliyyətini təmin etmək oldu. Və bunun üçün də deməli, bölməyə məxsus bölmə aid olan otaqların təmirindən başladı. Öz şəxsi vəsaitimlə otaqları təmir etdim. Yəni, normal iş şəraiti yaratdım. İndi hər bir işçimiz ayrıca öz otağında oturur, işləyir. Və bölmənin fəaliyyətini canlandırmaq və bundan sonra da daha doğrusu bu bölmənin fəaliyyətini canlandırmaq bir vəzifə olaraq qarşımdaydı. Mən ilk növbədə bölmənin əhatə etdiyi Lənkərandan başqa daha 5 rayonun, yəni Cəlləbad, Masallı, Lerik, Astara, yardımlı rayonlarda yaşayan yazarları bölmənin ətrafına cəmləmək və onların fəaliyyətini istiqamətləndirmək məqsədini güddüm, o məqsədimi həyata keçirmək üçün çalışdım. Və şükür Allaha ki, bu alındı. İlk növbədə biz bölmədə ədəbi bədi məclisləri, ümumiyyətlə tədbirləri, söz ədəbi məclisinin fəaliyyətini bərpa etdim. Bölmədə son 8 ildə fəaliyyətini dayandırmış Şəfəq jurnalının nəşrini davam etdirdim, bərpa etdim. Yəni, artıq jurnalın 2 nömrəsi çıxıb. Söz ədəbi məclisinin mən, deməli, bölməyə sədir təyin olunandan bu günə təxminən 1 il, 1-2 ay ərzində artıq 28 tədbiri keçirilib. Yəni, demək olar ki, Respublikanın tarixi günləri, xalqımızın tarixi günləri, yaşadığımız deməli dövründən bağlı deməli olan günlərimiz, Novruz bayramında daxil olmaqla, sonra Respublika günü, Qurtuluş günü, bütün bu günlərdən bağlı və ondan əlavə kitab təqdimatları, anım günləri, yubiley günləri biz və bunları müxtəlif tədbirlərdə reallaşdırdıq. Və insanlar indi heç dəvət gözləmədən tədbirlərimizə gəlirlər. Hələ nəinki yazarlarımız, kənar şəxslər isə yazı pozisi ilə sadəcə sevdası, o sevdada, o həvəssə olan insanlar belə gəlirlər, tədbirlərimizə iştirak edirlər. Pandemiya şəraitində tədbirlərin müəyyən miqyasına təbii ki, nəzarət etmək məcburiyyətində qalırdıq. Amma buna baxmayaraq, tədbirlərin biz arasını kəsmədik. Mütəmadi olaraq, artıq bir ənənə halını alıb, hər həftənin 6-cı günü səhər saat 11-də bilirlər ki, deməli, Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölməsində tədbir var. Tədbirlə bağlı da biz qabaqcadan elan veririk. Yazarlarımız da, maraqlı istəyən şəxslər də gəlib tədbirlərdə iştirak edirlər. Ümumiyyətlə, bölmənin fəaliyyəti tək elə bununla da əlaqədar deyil. Biz bu il ərzində onlarla yazarlarımızın, deməli, kitabın nəşrinin şahidi olduq. Bəzi kitablara bölmə tərəfindən rəylər verildi.
Sonra həmin o kitabların elə təqdimatı keçirildi bölmədə. Gənc yazarları ətrafımızda birləşdirməyə çalışırıq. Çalışırıq ki, gəncliyi, yazı, istedadı olan gəncliyi biz müəyyən dərəcə istiqamətləndirək. Təbii ki, iş olan yerdə bəlkə də nöqsanlarımız da var. Və ondan əlavə onu da qeyd edeyim ki, bölmənin işinə bəzən kömək eləməyib kənarda, orada burada artıq danışanlarımız da var. Amma buna baxmayaraq, biz var gücümüzlə çalışırıq ki, bölmənin fəaliyyətini canlandıraq. Yəni mən hörmətli sədrim xalq yazıçısının qəbulunda olanda ona söz verdim ki, Lənkəran ədəbi mühitinin əvvəlki şöhrətini nəinki özünə qaytaracaq, hətta ondan da biz artığına nail olmağa çalışırıq. Yazıçılar Birliyinin rəhbərliyinə də mən öz təşəkkürümü bildirirəm. Yazıçılar Birliyi həmişə bizi bu tədbirlərdə deməli dəstəkləyib. Təsəvvür edin ki, Yazıçılar Birliyinin Lənkəran bölməsinin mən ora gələndə heç kompüteri olmayıb. Deməli texniki vasitələrdən belə onlar şəxsi texniki vasitələrdən, kompüter vasitələrdən istifadə ediblər. Sağ olsunlar bizə kompüter veriblər, müəyyən texniki avadanlıqlar veriblər. Yəni onlar da görürlər ki, iş işləyənə kömək eləmək lazımdır. Onlar görürlər ki, biz var gücümüzlə çalışırıq və sağ olsunlar bölməyin ətrafında cəmləşən bizim yazarlarımız, hər bir tədbirdə fəal iştirak eləyənlərimiz də çoxdur. Yəni demək olar ki, tədbirlərimiz onların gücünə davam edir. Bölməyin əsas qarşıda duran vəzifələrindən biri də mən belə fikirləşdim ki, biz deməli bölməyin əhatə etdiyi rayon yazarlarını daha çox cəlb etmək üçün müəyyən variantlar fikirləşək. Nəhayət qərar aldıq ki, deməli rayonlarda, regionda ədəbi, yəni cənub bölgəsində, bölgəmizdə ədəbi mühit rayonlar üzrə biz müzakirələr keçirdik. Artıq yardımlı rayonun deməli şairləri gəliblər bölmədə, deməli bizdə iştirak edib, deməli qarşılıqlı gözəl bir tədbir keçirdik. İndi növbədə bu həftənin inşallah 6-cı günü Astara rayonun yazarları gələcək və digər rayonlarla da biz belə görüşlər təşkil eləyəcəyik. Məqsəd burada təbii ki, həmin rayonlarda ədəbi mühitin vəziyyətini müzakirə etmək və Yazıçılar Birliyinin Lənkəran bölməsi olaraq bizim görə biləcəyimiz işləri görmək, lazım olan köməkliyi göstərmək. Yəni məqsəd budur ki, bunlarla həm sıx ünsiyyət yaransın, bölgə yazarları bir-birindən tanısınlar, bir-birini görsünlər, bir-birinə bələd olsunlar. Növbəti bir təkliflə mən çıxış elədim. Deməli, bizim Respublika mətbuat orqanlarında bölgə yazarlarını təbliğ etmək. Məsələn, bizim bu dəqiqə elə çox istedadlı yazıcı şairlərimiz var ki, bunlar Respublika mətbuatında hələ bugünə kimi çap olunmayıblar. Və növbəti mənim xahişimlə və mənə dəstək olan Ədəbiyyat Qəzetinin baş redaktoru Azər Turana mən xüsusi minnətdarlığı bildirirəm. Azər müəllim mənim təklifimi elə ilk andaca biz Şuşada bir yerdə olduq. Azər müəllim də bizə. Böyük yazısımız İmamverdi Əbilovun oğlu Azər Turan. Deməli Şuşada biz bir yerdə idi Azər müəllimlə. Şuşada bir tərkibdə idik. O vaxtı mən Azər müəllimə fikrimi bildirəndə dedi mənim gözüm üstə. İndi artıq mən ilk yazıları göndərmişəm bu yaxınlarda. Yəni rayonlar üzrə ayrı-ayrı hansı ki istedadlı respublika səviyyəsində çap olunmayan bizim yazarlarımızı deməli respublikaya tanıtdırmaq, mətbuatda çap etdirmək. Ümumiyyətlə deməli iş prosesində bütün bu təkliflər, bütün bu söhbətlər üzə çıxır. Mən elə bilirəm ki, hələ tədbirlərimizdə olan, işimizdə olan yeniliklər çox olacaq. İnşallah. Mən buna əminəm və buna arxayınam ki, bölməyin ətrafında birləşən yazarlarımız daha sıx birləşəcəklər və bütün bunlar da təbii ki, işimizin uğuruna, müvəffəqiyyətimizə deməli səbəb olar. Bəli, Qafar müəllim, biz də buna əminik və doğrudan da Lənkəran ədəbi mühitinin zəngin ənənələri var. Vaxtı ilə, bax, mən dəfələrlə reportajla hazırlamışam, Mirzə İsmail Qasir, Fövcülüf Sahə Məclisinin təşkil olunduğu bax, torpaqdı Lənkəran. Və bu mərhum bizim yazarlarımız, şairlərimiz, elə bircə Şəkər Aslanın adını çəkmək kifayətdir ki, Azərbaycan poeziyasının tanınmış simalarından olan bax, mərhum şairimizi hörmətlə anırıq. İsmail müəllim, Lənkəranda Şəkər Aslan, Cəmal Yusifzadə çox istedadlı bizim insanlarımız olub. Rəhmətə dünyasını dəyişmiş Məmməd Hüseyn Əliyev kimi, İltifat Salih kimi belə yazıçılarımız Respublikada hətta köyünə o vaxt əsri dönəmində tanınan yazıçılarımız, şairlərimiz olub. Biz bu Şəkər Aslanın anım günün keçirtdik.
Sonra Cəmal Yusifzadənin anım günü. Bəli, çox yüksək səviyyədə tədbir. Vaqif Hüseynovun, Vaqif Hüseynovun, Vaqif Hüseynovu Lənkəranın ədəbi mühitin simvollarından biri hesab eləmək olar. Sözün həqiqi mənasında. Yeri gəlmişkən bu kitabın korrektorlarından biri də Vaqif Hüseynovun qızı Xalidə müəllimədir. Xalidə Vaqif qızıdır. Mən bir neçə korrektora müraciət elədim. Yarı yazan oxudular, qaytardılar ki, oxuya bilmirəm. Amma Xalidə müəllimə o da elə çətinliklə də olsa, amma bunu Xalidə çatdırdı. Bir də yox, Xalidə Vaqif qızı, bir də Aysel Səfərli. Aysel Səfərli və Xalidə Vaqif qızı kitabın korrektorlarıdır. Mən elə yeri gəlmişkən İsmail müəllim, onu da qeyd edeyim ki, elə özümə borc bilirəm, qeyd edeyim ki, bəli, kitabın ərsiyə gəlməyində deməli ön söz müəllifləri bizim tanınmış şairimiz Elçi Mirzəbəyliyə, sonra Profesör Yadullah Azadiyə, redaktorlar Əlizaman Baxışa və elə Xatirə xanımın özünə, sonra korrektorları Vaqif, Xalidə Vaqif qızına, Aysel Xanlar qızına, naşirimiz gözəl tərtibatda bu kitabı nəşr edib, ərsəyə çıxardan Apostrof nəşriyyatının sahibi, müdürü, rəhbəri, deməli Akif Dənzizadiyə öz dərin minnətdarlığımı bildirirəm. Bugünkü bu kitabın, bəli, bugünkü bu kitabın bu formatda, bu gözəllikdə, bu möhtəşəmlikdə üzə çıxmasını, bu insanların da rolunu qeyd eləməmək mümkündür. Xüsusən mən Xalidə Vaqif qızına həqiqətən minnətdaram. O bu kitabın korrektasını etdi. Yəni o insanın çəkdiyi əzabları, əziyyəti hər dəfə mən ondan görüşəndə təsəvvür edir ki, bəlkə biz yaşadıqlarımızı o yaşadı. Xalidə xanım mən şəxsən tanıyıram və tanınmış bu bölgənin filoloqlarındandır. Çox sağ olun. Biz də təşəkkürümüzü bildiririk. Qafar müəllim doğrudan da payızın qurtulanına bağlı biz kifayət qədər yenidirəm. Bu kitab haqqında danışa bildik. Amma mən istəmirəm bu kitabın sayı 400 olsun. Mən istəyirəm bu kitabın sayı daha çox olsun. İnşallah. Və təbii ki, bu kitabın ərsəyə gəlməsində bizim Hüseyin qardaşımızın rolu böyükdür və onun xüsusi diqqəti ilə bu kitab ərsəyə gəlir. Var olsun, təşəkkürümüzü bildiririk və yenidirəm, Qafar müəllim, Xatirə xanım, var olun. Təqdimatda icra başçısı da vurğuladı ki, bu kitab hər bir Lənkəranın stolüstü kitabı olmalıdır. Bəli. Elə mən o fikri biraz əvvəl səsləndirəcəkdim. Bəli, bu bizim masamızın üzərində olmalıdır. Və biz, yenidirəm, bu 63 şəhidin, qəhrəmanın ömür yoluyla bağlı haqqımında biləcəyimiz bu məlumatları bu kitabdan əldə eləməliyik. Bir daha təşəkkür edirəm. Dəvətimizi qəbul edib gəldiniz. Uğurlarınız çox olsun. Bax, zəfərlərimizlə bağlı yazılarımız, şairlərimizin yazıları, şeirləri daha çox olsun və Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölməsində işlərində daim uğurlar arzu edirik.